Sabunçu rayonu Ramana qəsəbəsi 9-cu mədənd ünvanında yaşayan sakinlərin problemlərini sadalamaqla bitməz. Bu ünvanda yaşayan sakinlərin dərdi bir deyil, 2-dir. Onlar həm yol problemi, həm kanalizasiya, həm də ərazidəki antisanitariyadan şikayətçidirlər. Sakinlərinin neft gölməçələrinə batan problemlərindən Dilşad Xaqani qızdı danışacaq. Sabunçu rayonu Ramana qəsəbəsi 9-cu mədən ünvanında yaşayan sakinlərin problemləri illərdir ki, üst-üstə yığılıb. Buna səbəb onların gözdən və könüldən uzaq 9-cu mədən adlanan ərazidə yaşamasıdır. Tozlu torpaqlı məhəllələrdə mancanaqların arasında yerləşən evlərin qapısı düz neft gölməçələrinin kənarına açılır. Neft qoxuyan havasına kanalizasiyanın üfünətlənmiş sularının qoxusu da qarışanda vəziyyət daha da dözülməz olur. Ono da deyim ki, bu ərazilər yaşayış üçün nəzərdə tutulmayıb və aparıl olan tikintinin hamısı necə deyirlər qeyri qanun idi. 2 dənə qazımız var, epilepsiya xəstəsidir. Bir gündə 3-4 dəfə yəni ürəyi gedir. Biz ona skoro çağırırıq, skoro sahada, saat yarıma gəlir, hansı ki 10 dəqiqəlik yoldu. Yola görə deyir, gələmirik, yol pisdir. Gəlib çıxana qədər maşın dağılır. Uşaqlar var, tələbələr var, buradan məktəbə gedir. Məktəbə gedənə qədər gərək təzələndən o uşağa bir bir dəs paltar geyindirəsən. Elə bizim özümüz burdan avtobusa minmək üçün ən qədər yol gedirik. Ya gərək bir başqa qabı götürək, reysin sapıq götürək, dəhşəy yorudan geynək gedək, yada ki, nə bilim, bilmirsən necə gedəsən. Mənim üç nəvəm var, məktəbə aparıb gətiririk. Bütün paltar batır, gecikir məktəbə, yəni onun yollarımız bərbad gündədir. Avtobusumuz yoxdur, taksini çağırırıq, taksi gəlmir özüm xəstəyəm, onkologik xəstəyəm. Skoru çağırırıq, gəlmir həkimlər. Dəyər yolumuz bərbaddır. Bura yığılan 700-800 ailə var. Hamısı bərbad gündə yaşayır. Hamısı bax o dey kanalizasiyadır. Partlayıb ocaq kör poçaqlarımız gedir. Bu saatı uşaqlarımızı aparıb yoxlayaq, hamısı infeksiyadır. Sakinlər deyir ki, 20 ildən çoxdur ki bu ərazidə yaşayırlar. Vaxtilə bu yerlərdə tikilən evlərə məhdudiyyət qoyulmadığından, əhali də kütləvi şəkildə sözü gedən ərazidə özünə sığınacaq tikib yaşamağa başlayıb. Bu gün sözü gedən ərazi buruqların arasında şəhərciyə bənzəyir. Kiminin həyatında, kiminin də qapısının ağzında neft quyularına rast gəlmək mümkündür. Bu quyuların həndəvərində böyüyən uşaqların həyatı isə hər an təhlükə qarşısındadır. Çünki burada yanğının baş verməsi an məsələsidir. İllər öncə tikintisi üçün yaşıl işıq yandırılan ev sahibləri indi yaşadıkları ərazinin şəraitsizliyindən gileylənirlər. Onlar özlərinin əsəri sayılan bu dırnaq arası şəhərciyə asfaltlanmış küçələr, rahat şərait istəyirlər. Mənim məlimdəki sumkaların ağırlığına bax bu mənim çəkim deyil. Mən 60 yaşında qadınam. Mənim ayaqlarımda qrija var, yeriyə bilmirəm. Məcburam get bazarlıq elib gətirəm uşaqlarıma yemək verim. Bir avtobus süridik biz də kartımızı vuraq Ödənişimizi eləyək, rahat gedək, bazarımıza eləyək gələk. Bizə yalnız lazımdır ki, bu yol cəhəti marşrut istəsin. Ona görə çətini çəkirlər burada. Əmiyim özüm də şəxsən. Hamı da çətini çəcəyik. Bu məsələn o povortdan düşəsəm 74-dən elə də 5-in olur. Oradan bir elimizə gətirərik. Məsələn, millətin də elə imkanı yoxdur ki, taksi otlar. Taksi 5 manata, 3, 3 manata, 4 manata gəlir ora. Sakinlərinin yolsuzluq problemi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Anar Nəcəfli bildirdi ki Məlumat üçün bildirirəm ki, qəsəbə daxili küçələr və yollar investisiya proqramları çərçivəsində təmir olunur və ötən il bu proqramlar çərçivəsində Sabunçu rayonunun Ramana qəsəbəsində mərkəzi küçə təmir olunub. Cari ilin investisiya proqramına uyğun olaraq Ramana qəsəbəsi üzrə Miriş Qafarov küçəsinin həmçinin Dadaş Bünyadzadə küçəsinin təmiri nəzərdə tutulub ki, bu işlər icra olunacaq. Təbii ki, növbəti investisiya proqramları çərçivəsində təmirə ehtiyacı olan digər küçə və yollar da qəsəbə üzrə təmirlərin həyata keçirilməsi nəzərdə tutulur. Əraziya kanalizasiya xəttinin çəkilişinə gəlincə Azərsü açıq səhmdar cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllı bildirdi ki, Sabunsura rayonunda dediyiniz ərazidə mərkəzləşmiş kanalizasiya infrastrukturu qurulmayıb. Ümumiyyətlə Bakı ətrafı ərazilərin, xüsusən də yeni yaşayış məsələlərinin böyük əksəriyyətində kanalizasiya şəbəkəsi yoxdur. İnsanlar ya şambolardan istifadə edirlər, ya da yaxınlıqdakı sudarlara primitiv xətlərlə öz tutulan sularını axdırırlar amma başplanda yəni Bakı şəhər başşurunun yaramadasının başplanında ətraf ərazilərdə mərhələli şəkildə kanalizasiya infrastrukturunun yaradılması planlaşdırılıb və bu da dövlət büdcəsi investisiyalar hesabına mərhələlərlə həyata keçirilir. Sözü gedən yaşayış yerinə marşrut xətlərinin təşkili ilə bağlı Bakı Nəqliyyat Agentliyindən bildirildi ki, ərazidə nəqliyyat vasitələrinin hərəkətinə imkan verən yol infrastrukturu ümumiyyətlə mövcud olmadığından bu istiqamətdə müntəzəm marşrut xəttinin təşkili də mümkün deyil. Kurumların məsələyə münasibətindən isaidun oldu ki, sakinlərin probleminin həlli qısa zamanda mümkün deyil. Bütün çətinlikləri yaradan da onların qadağan olunmuş ərazidə yaşamasıdır. Ona görə də vətəndaşlar yaşamaq üçün yer seçərkən yaxşı-yaxşı düşünməli, götür-qoy etməlidilər.